İkinci Qarabağ müharibəsi qazisi Yasin Şəhniyarov Azərbaycan xalqına müraciət edib. O bildirir ki, bacısı Lalə Şəhniyarova börək çatışmazlığından əziyyət çəkdiyi üçün atası ona donor olub. Qazi börək nəqlinin həyata keçirilməsi üçün xalqdan yardım istəyir. Təfərrüatlar video müraciətdə. Mən Şəhniyarov Yasin Yaşanoğlu, İkinci Qarabağ müharibəsinin üçüncü qrup qazisiyəm. Bacım Şəhniyarova Lalə Elşan qızı börək diyalizindən əziyyət çəkir. Bizə donor, atamız donordur, öz böyrəyini verir. Ona bir maddi cəhətdə imkanımız olmadığından sizə xahiş edir ki, böyrəyin dəyişdirilməsində bizə kömək edəsiniz. Sağ böyrəyi sıradan çıxıb, sol böyrəyi, ümid sol böyrəyə qalıb. O da Allahın köməklə sol böyrək dəyişdirilməlidir ki, həyata yaşasın. Bir övladı var 4 yaşında. Sizə xahiş edir ki, imkanlı şəxslərdən, Azərbaycan xalqından xahiş edir ki, bizə kömək edəsin. İmkanımız olmadığından sizlərə üz tutmuşuq.